Salam əziz izləyicilər, abiturientlər və müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün mən Anar Ankareşidov yenə sizinləyəm və bu gün biz ə, Dövlət İmtahan Mərkəzinin 2023-cü ildə abiturientlər üçün dərrc etmiş olduğu informatika fənnindən olan test toplusunun mövzu 2, ikinci alt hissəsi olan, yəni part 2 olan, informasiyanın ölçü vahidlərinin, informasiya miqdarının ölçülməsi ilə bağlı olan suallara baxacağıq, hansı ki 40 dənə testdir. İndi isə vaxt itirmədən keçək sualların izahına. Sual nömrə bir, tutumu, 1. İnformasiya tutumu 1.94 MB olan boş diskdə bir ədəd 0.5 MB-lıq mətn faylı 5 sonçu kibaytdır şəkil faylı və 0.44 mbaytlıq səs faylı yazıldı. Diskdən neçə kibayt boş yer qaldı? Burada ne, klasteri nəzərə almaq, ümumi həcmi 1.4494 mbayt idi və bundan təxminən 5 mbayt fayl yazlanda mətn faylı bir azaldı. 0.5 Ə, və bundan 512 bayt yenə 0.5 mb-dir. Plan da o azalır. Bunlara mb mb yazar. Bir az sürətli olaq. Video vaxtı çox uzun olur yoxsa. 0, ə, 6, 6 bir də də 0.100-ə 44 bayt azaldım. Standart 6-ya çıxanda 1 bayt 0.194. Cavab qaldı 0.5 mb. Yenə də deyirik, ənənəvi cümləmizi vahidlərə diqqət etmək lazımdır. Son şərtində kibaytla deyil. Ona görə 1.5 MB bayt yox, 512 kibayt olan cavabı qeyd edəyəm çünki burada vahidlər yoxdur. Yəni birdə cavab D variantı. Sual nömrə 2. 16 MB diskə necə 3000 baytlıq səs faylı yazmaq olar? Bir hmm, belə deyək, yenə də burada klaster məsələsini nəzərə almırıq və davam edirik. Nəyə 16 MB diskə 5 dənə yazılır. 5 dənə 3, 3 MB edir 15 MB. Edir 15 MB və 1 MBa belə deyək, boş yer qalır. O yerə artıq növbəti fayl yazıla bilmir. Yəni 5 dənəsi yerəşir, da belə deyəcəm. Bu səbəbdən də cavab E variantı, ikinci sual cavabı E, üçüncü sual informasiya saxanan ölçü vahidlərindən ən böyüyü hansıdır? Byte yor baytdan sonra 2 bayt, 2 baytdan sonra m bayt, m baytdan sonra g bayt, ən böyük t bayt indi belə də də açılışı t n t olaraq bir qayda olaraq qeyd olunur. İnformasiyanın sadalanan ölçü vahidlərinin ən kiçiyini göstərin. Dəyimiz kimi ən kiçiyi baytdır bu sadalananların içində ondan da kiçiyi bit var. 5-ci sual 2048 kibayt + 3 m bayt 2048 kibayt 2 dənə 1024 2 bayt olduğundan, hər 100024 kibayt 1 mübayt olduğundan, yəni indi meqa demirəm, bunun biz kötüklə əsası var. Yəni bu ümumilikdə elir 2 mübayt. 2 mübayt + 3 mübayt elir 5 mübayt. Cavab A variantı. 6-cı sual. Klaviatura sözü 32 simvolarlı bir standart ilə kodlaşdırılarsa, informasiya həcmi nə qədər olacaq? Klaviatura. Klav 4 6 ondanə simvol var. 32 simvollu əlifba, yəni 32 fərqli vəziyyəti ifadə etmək üçün lazım olan ə, bizə bit miqdarı lazımdır. 5 bitdə belə deyək. Deməli burdakı simvollar 32 fərqli olduğuna görə, 32 fərqli simvol, 32 fərqli vəziyyət olduğuna görə, 32 fərqli vəziyyət 2^5 ilə ifadə olunduğuna görə, 1 bitdə 2 fərqli vəziyyət ifadə olunduğuna görə, yəni belə deyək, burdakı 5 ilə deyək, yəni bir simvolun ə informasiya miqdarı 5 bit olur. Əgər 10 simvoldursa, 10 simvolda 10 dənə 5 bit edir, 50 bit. Cavab A variantı. 7-ci sual. Ümidvaram təəzə xəta etmirik. Davam edək. 7-ci sual. 16384 bit neçə kibaytdır? İndi bunu hesablamam məcburuq. Deməli, ötürü, ə deməli bitdən kibayta keçməkdən ötürü 2^13-ə bölmək lazımdır. Çünki hər 2^13 bit, ə belə deyək, 1 kibaytdır. İndi bunu da böləndə deməli, yəqin ki, bunu 16384-ün mənasındadır. Bölünmüş ə 2^13 bunu böləndə alınacaq bizə kibayt belə. Ə, yəqin ki bu hesablayaq görək də. Ə 2^3-ə böldük 8. Bunu bir 2^3-ün etsar apararaq burada qalsın 2^10. Burada da qalsın 8-ə böləndə 2 384-ü 8-ə böləndə 48. Aha, 2048 edəcək. 2048 200 1000 2024 də 2048-i də 1000 2024-ə böləndə bu da eləyəcək 2 kibayt. Yəni cavab B variantı. Davam edək. E, 8-ci sual. 1/8 tibayt neçə bayta bərabərdir? Okay. Deməli, tibayt 2 bayt. Sonra azalan istiqamətə yazıram. 1 bayt 2 bayt 4 bayt Burda hər dəfə 2^10 miqdarlandır. Yəni hər 2^10 bayt bir kibayt, 2^10 kibayt bir mebayt, 2^10 mebayt 1 gibayt, 2^10 gibayt 1 tibaytdır. Deməli 8-də birini saxladım. Yəni 1 bölünmüş 2^3 dursun. Tibaytdan gibayta keçəndə bu oldu 2^10, 2^20, 2^30, 2^40. 2 yəni 1 bölünmüş 2^s Təbii ki, da byte 10 ata byte-ı saxlamağa gətirib bilədi. 240 yazsam, bu da edəcək 237 byte. 237 byte cavab B variantı. Ümidvaram Riyazı xətalamadı. İfadənin nəticəsini kibaytla müəyyən edin. Aha. Bəzən artıq qədər kibayta keçsəm amma birbaşa yox. Dəqiqdir ki bu 1 kibaytdır 1024. Dəqiqdir ki bu 2 kibaytdır, 2048. İndi də kiçikləri toplayıram. 300 ilə 212-ncəmi 512. 512 ilə də bu 512-ncəmi üstünə gələndə itəcək 1 kibayt. 1 kibayt + 2 kibayt + 1 kibayt cavab C variantı doğrudur. Yəni kiçikləri bir toplamaq daha məqsədəməndir. 216 olan Əlibbayla yazılmış mətn 20 simvoldan ibarətdir. Gücü 16 olan Əlibbayla yazılmış mətn gücü 16dirsə, deməli 16 fərqli vəziyyət var. 16 fərqli vəziyyəti ifadə etmək üçün V simvol bərabər olacaq loqarifma 2 əsasından 16-ya, bir az belə yazaq. Dədəbaba struktur qaydası ilə 4 bit eləyəcək. Yəni bura bit yazaq, bir dənə. 20 simvoldan ibarətdirsə, bir simvol 4 bit olduğundan 20 vırılsın 4 bit edəcəy 80 bit. Cavab C variantı bytela deyir tələsidik. 80 bitdir. Gördüyünüz kimi burada byte görmək mümkündür. 80 bitdə hər 8 dənə bit bir bayt olduğundan eləcə 10 bayt. Cavab 10 da E variantı davamlı. 32 simvolla ibarət olan mətn 32 simvol əlib bayta kodlaşdırılıbsa, deməli 32 simvol əlib bayta mən bildim ki, V simvol 5 bitdir yuxarıdakı qayda ilə ə, və həcmini bytela deyir. 30 ümumi həcmin və mətnin informasiyasının yani ümumi həcmi simvol sayı vurulsun V simvolu, yəni bir simvolun həcmi miqdarı, belə deyək, 32 dənə simvol var, 32 dənə simvol var və V simvolu 5 bit tapqışan, 5 bitdən bu edəcək 160 bit. 160 bit. Bizə baytla dediyindən, bunu baytla ifadə edəndə 20 bətiləcəy çünki hər 8 dənə bit 1 baytda cavabdır. Burda baxaq görək. Deməli, nə deyir? Bayt neçə bayta bərabərdir? Riyaziyyat edirik. Artır. 2^4 + 4 8 mi bayt? Neçə bayta bərabərdir? Yuxarıdakı qaydağı xatırlaq. mod k sayda. Deməli, 2-ə atdığım gedəcək. Deməli, 8 vursun 2^20 bayt eləyəc. Bu da, bu da eləyəc 2^23 bayt. 12 sual, ə 12-ci sual, cavab D variantı edir. 11-də də, də qeyd eləmişəm. İnformasiya sistemi vaxtın artan sırayla yerləşir. Həm birinci sözsüzdür ki, bitdir, bütün xətt çəkdir. Sonra bayt da daha çox böyüyür. Sonra hər 2 üstü 10 dənə bayt bir dənə kibaytdır, kilo kibayt. Cavab, niyə burada kilobayt deyə bilər? Necə şey deyir? 251 kilobayt. daha sonra megabyte byte silim şey. daha sonra megabyte 4 daha sonra 3 gigabyte daha sonra 6 terabyte Çi 5 1 4 5 1 4 3, 3 13 tane cevap C variantı devamlı informasiya ilə kiçik ölçü vadedir. Bunu bunu 14 P olarak kabul edirik çünki bir dənə ikili rəqəmə bir dənə bit deyilir hansı ya 0 ya bir rəqəmlərini 2 ikili sistemdə rəqəmlərdə saxlayır. 1 GB-ın 1/4 hissəsi neçə baytdır? Yəni 1/4 GB. Yenə də bu baxçı ki, prinsipinə 2-dan m-ya 1 çatım, 3 çatım. Deməli 2 e, üstü 30 alacam, 1/4 vursam 2 üstü 30 bayt. Bu da edəcək 2 üstü 28 bayt. Cavab C variantı. 14B 15C. 16-nın sağ qovluğunun ümumi məzmi 10 mübaytda qolluqdan silindi. Bununla qolluğun həcminə hesab mübayit olacaq. Baxaq. Ə, niyə 2 bayt mətn var? Bu 1 mübaytdır. Bu 1 mübayt lir suala yaxınlaşdıraq baxaq. Bu 1 mübaytdır, bu 2 mübaytdır mübayitləra çevirək. Bu da 512 kibayt. Tam düşür. 0.5 mübaytdır. Bir bunlar silindi. 3.5 mübadiləndir. Qovluq içinəki faydaların həcmindən görə ə, bidilir. Elə bir kasada 10 mübadil var idi. Dadasa 10 belə deyə bir 10 litr süd var idi. 3.5 litri getdi. Yerdə qaldı 6.5 mübadil belə deyə litrdə bayta keçdi. ASCII kodlaşdırıldığı üçün simvolnalı çıxdı. ASCII-də hər simvol 8 bit olduğuna mən məcburam 8-8 ayıraq. Bu birincisidir. Saxdan ayırmaq hər ehtimala məqsədə uygundur. Sualı yazanın nə fikirləşdiyini bilmirik deyə. A, deməli belə, gəldik bura bu üçüncü olur. Neçə simvol mövcuddur ümiyyətlə deyir. Ardıcıllıq demək nə sə? 4 bir dənə 4 bura. OK. Bir bura da bura. Deməli 8. Yəni 1 2 3 4 5 dənə. Eləcə hə ki, çünki ASCII-də 8 bitlə kodlaşdırır, yəni 1 baytdan cavab 17-də. B variantı eləyir, 16-ya gedilərmiş, gedilərmiş. 20 GB-ın informasiya bitlə ifadə olun. Ağla. Deməli, 20 GB-dan bayta keçək biz. Gördüyümüz kimi 3 addıma keçiribmiz, bayt, GB, bayt. Deməli, mən 20 vurulsun 2 üstü 30 aytdı. Amma bizə bitlə dediyində mən bunu bitə keçirmək üçün bu da 20 vurulsun 233 bit edir. Aha. 20 vurulsun 233 bit. Baxıram belə bir cavab yoxdur. 20 vurulsun 235 ola bilməz, 20 vurulsun 230 ola bilməz. 20 vurulsun 240 ola bilməz. Ya 233-lük ki, bu deyil. Çünki 5 vuruğu var. Cavab kodu indi baxaq görə bir daha da məsələ. Niyə görə? 20-ni yaza bilərəm 5 vursun 2 üssü 2 kimi. Yəni bu buna ekvivalent deyir. 5 vursun 2 üssü 33 bit. Bu da edə 5 vursun 2 üsdü 35 bit. Cavab halı-halında C variantı indi deyirəm. Vahidə diqqətlimək lazımdır bu məsələdə. Daha sonra baxaq, antotemləmdir ki, informasiya həcmi 21 kibayt olan mətn ASCII kodlaşmasına əsasən, mətn nədir? ASCII-də bir simvol və simvol yəni də deyirik bir baytdır. Bizə simvol sayı ə, və mətnin informasiyanın ümumi həcmi bölünmüş bir simvolun həcminə mətnin 20 informasiyası 21 vursun kibaytdan bayta çevirmək üçün 210 bayt ə, və 101 baytdır, baytlar getdi. 21 vurulsun 2 üstü 10. Ha, gələ indi 21-i vuraq 2 üstü 10-a. Ya cavabda olacaq, ya bu olacaq, çünki deyəcəm niyə? Ha, harda vuraq burada? 2 üstü 10 1024-dür, yoldaşlar. Vurulsun 21. Deməli bir dənə 1024 atdım. Aidir 66-a 2048. Deməli 4 0 1 yətdə 5 2 1. 21504 lir. Bu da cavab B variantı. 19-cu sual B variantı. 18-ə cavab qeyd eləmiş. Elektron sayğac ASCII kodlaşdırmasından informasional alt simvolu standart olan alıba çevir. Aha. ASCII-də ASCII-də V simvol ASCII-də bir simvol 8 bitdir. Mən sırf birinci cümlədən bu təqribi nə istədiyini bildim. 16 simvollu standartda olan əlifbada isə 16 fərqli vəziyyəti ifadə etmək üçün və məcburdur ki, simvol 4 bit olsun. Deməli, gördüyümüz kimi nədir? Daha sonra məlumatın 50% silinib. Daha sonra 20 mübayt həcmi qalırsa. Deməli, ilkin həcm x idi, əziz yoldaşlar. ASCII-dən bu birsinə keçdiyinə görə, hər bir simvolun 4 bit azaldığına görə, yarısı azaldığına görə, Bunun elə bir ki yarısı getdi, yarısı qaldı. 2-də birə vurdum. Sonra ə, ə, yerdə qalanın da yarısı, 50% silinib deyə bir də 2-də birə vurdum qalanı. Qalananı budur. Aidə riyazi nə idi? 20 bayt. Onda belə çıxır ki x = 4 4 4. 4 vurursan 20, 80 bayt. Cavab onda belə çıxır ki 20-ci sualda C variantı, ada sualdır. Doğru olduğu sayısımda verilmiş. E, aha, niye sayısım sualı? Çili kodu neçə bitlə? E, bitə beraber. Oy, oy. En baxa. Deməli, dost. E, i̇lk sayısım, bu sayısımı mövzuna ait sualı. Növbəti mövzudandı. Bunu x sayısı sayısım idi. Bu 2 x plus 5 kimi bunu sayısım da geniş açarıq. Bunu yenə 2 x plus 5. Yəni 2-5 ilk sayısı sayısım da o demektir ki, passibilimmən. Yəni e, baxın onluqda misal seçə 25 dediyimiz şey onluqda 2 dənə 10 üstü 1 + 5 dənə 10 üstü 0. X sıfda isə 2 dənə x üstü 1, yəni 2x + 5 dənə x üstü 0, yəni elə 5. Eyni prinsiplə davam edirik. Axırda da 2x da + 0 yazmıram. Edir 72. Mən bunu hesablamğa çalışıram. Deməli, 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 deməli. Oy, oy, oy. Bu necə x eləyirik? Bu edir mi ki 6x plus 10 düz ilə 6x plus yok yok 6 x plus 10 ilir bu 6x plus 10 beraber de 72 yok x esaslı 7x plus 2 Baba xətamız oldu. Bu da x istəsasında da demirik ki onradadır. 7x + 2-ə bərabərdir. God məki e, x edir burada. Tap tap 8. x-in yerinə 8, 38, 856 58. Okay. 8-ci say sistemində də da bunu say sistemində geniş açaraq yenə deyirəm. İstəyən burada bizim ə, burada olsa da, hardasa bir qeydimiz olsa da, deməli baxaq sizin üçün 8-ci semdə 8 fərqli rəqəm hal olduğundan baba bura diqqət yetirərsiz. Nə e, dedim ki, bu video bunun videosunu da qoyacağam. Onun arxasına baxarsınız. Burada ə, dərk eləyə bilərsiniz kinliyələrini, çox niyələrinə girmən bu sisteminlə əlaqəli olan bir şeydir. Davam edək. Harda qaldıq? X8 içərisində bir simvolun 3 bit olduğundan 6 dəna simvol, bir rəqəm 3 bit olduğu bundan. Çünki 8 fərqli rəqəm var, ona görə Ə, burada 100 lirə 6 dənəsi 18 bit, cavab E variantı 21-ci sual edir. E variantı davam edəyə 22-ci sual. Həcmi 80 bayt olan fayl elektron poçta göndərilərən zaman 20 faiz arxivləşdirildi. Faylın həcmi neçə bayt var? 20 faiz arxivləşmə elə bilər 20 faiz azalmağı deməyidi. E, yəni yerdə qalır 80 faizi. 80 baytın 80 faizi 0.8 vurub alaram. Bu da elə 64 mabayt Mübaid. bizdə mabaytla yox baytla soruşur. E, Yuxarıda biz qeyd eləmişik əslində mabaytdan bayta keçmək üçün 2 addım, yəni 220. Mən bunu onda deyə bilərəm 64, 206 deyək. m-ni atmaq üçün 220 deyək. Baytda durub yerində. Bu da eləyəcək. 226 byte cavab D variantı 22-ci sual, cavab D variantı 23. Dərs adlı qovluğun fayllarının həcmi bu bizə lazım olmur heç. 400 bayt, 200 bayt nə cavabdır? Qovluğun ümumi həcmi heçnə. Faylları vurubladığın kimi qovluğun ümumi həcmi belə qəbul olunur ki, ki ən azı bu testdə. On daxilindəki faylların ümumi həcmidir. Deməli, hesablayıram ə, immatz mənə 2 qibaytlandı, yə da mübaytlandı. Biz 1 qibaytla hesablamğa çalışaq yoldaşlar. Bu bunun yerinə mən 2 qibayt yaza bilərəm. 400 mübayt. Bunu da yer, bu da yer 400-dən 510 112-ni cəmləyəndə. Yaxşı, belə eləyidən necə bunu ə, deməli 2 qibayt, 1 qibayt, 1.5 qibayt. Neçədir bu? Bu elə 5.5 qibayt. Daha sonra 400 bayt + 112 kilobayt bu da elə 512 bayt. Bunun yerinə mən 0.5 gibayt yaza bilərəm. Ə, və cəmləndiriciyət 6 gibayt, cavab E variantı, 23-cü sual E variantı. 24. Arif ASCII-də Murad ismini fəlinə kodlaşdırılmışdır. Bununla mətn 6 gibayt daha az yer tutur. Aha. Deməli dost, ASCII-də Vsimbol ASCII-də ASCII-də 1 baytdır. Vsimbol Unicode-da 2 bayt. Deməli hər bir simvola görə 1 bayt fərq yaradır. İndi bizəki ümumi fərq 6 kibayt. Deməli 6 kibaytı mən çevirsəm bayta, 6 vurulsun 2 üslü 10 bayt eləyər. İndi baxın ə bir simvolun bir tənasubu quraq. Bir dənə simvolun 1 bayt fərq yaradır. 6 vursun 200-ü 10 bayt fərq yaratması üçün neçə simvol olmalıdır? Burda elə x çıxacaq ki, elə 1 burasının 6 vurasın 200-son bölünmüş 1 bayt elə baytlar əlçar gedəcək. Nəsə burdan düzmütənasib aparaq. Deməli nə olur? 6 vurasın 200-ü 10. A 200 10 1024 24 də 10 24-ü də 6-ya vuran da LT 644. Cavab 24-də E variantı, keçdi 25-inci sual. Bit informasiya yetməyirsə, onun həcmi mebaytla e, ifadədir. Gəlin biz mebayta çevirək, sonra 75% çıxaq, rahat olsun. Deməli doz 1/8 dursun yerində. A, 75% axırda 240 biti Mən 237 baytım yaza bilərəm, qoyacam. Bunu 8-də birə keçirər aparanda 234 bayt yaza bilərəm. Bunu 2 bayta çevirəndə 224 atdım, atdım qalxıram ç görək 2 bayt. Bizə nə deyirlər? 1 baytla. Bunu 224-ü 214 214 bayt eləyə bilərəm bir xəta yol verir məncə. 31 34 24, okeydi. 14 okeydir. 214 muvarid. Bunu da ə, 75 faizini tapmaqdan ötürü 214-ü vuracam 4/3-ə. Bu da eləyəcək 3 vursan 212. 212-ni 3-ə vuranda eləyəcək 3 vursan 2048 mobyte içməngür səçəsi də nəsa səfladı. A 75% sıxıldıqdan sonra diqqət olmadıq. 75% qılıbsa 25% qalıb. Düzdürmü? Onda 4/3-ə yox 1/4-ünü tapacaq. Onda da bu ədəsi də 212 idi deyə hə. 212 idi deyə bu eləcək. Deməli 210, 2024 bir də də 2-yə bu da eləcək. 4096 mobayt. Cavabdır. Az qalsa safe deyir deyə hesablamaz hərfi. Hesablayıntılar kibayt və yaxud mübaytındadır. Ona görə kibaytı saxlayıram. Kibaytdan keçməyə çalışıram. Deməli 2000 bununla bucəmləyəndə 2560 kibayt lir ki, bu da 2.5 mübaytdır. Bununla da 0.5 mübaytı cəmləyəndə bu da eləyəcək ikisi birlikdə ondan ikisi bir çərçə 3 MB. Bununla da e, artıq gördüyümüz kimi cavablara baxaraq ki MB-la çıxmalıdır. Bunu cəmləyəndə 2048 MB-ı cəmləyəndə, çə, bu budur. Bu da deyək 2051 MB. Gibayt yox, MB 26-ta cavab variantı. 38 GB tam dolu flash yaddaşdan 4 GB-lıq övüşəm fayllarsa və fayl azası Flash yaddaşda olan informasiya izləmə bitləyik məyəndir. Yenə də biz klasseri 60 krağa 38 kibaytdır tam doludur fərz edirik. 4 gigabaytlıq 4 ədəd səs faylı siləcəyik. Sonra bu qədər səs faylı siləcəyik. Sonra 12 ədəd mətn faylı silinəcək. Birincisi siləy. 4 38 kibayt idi. 38 kibaytdan 4 dənə ə 4 GB səs faylından da 16 GB-dır. E, 16 GB-da GB-siz eldik. 5120 MB 5 GB-dır. Bu 5 GB-dır. 5 GB-dır. Siləndə 4 dənəsini, bir dənə də yəni 20 GB sildim. Sonra 4000, e, burada nə qaldı? Baxaq, 36 2 GB. Okay. Bizə indi bir dəqiqə belə də 2 GB artıb, dolu yer qaldı. 2 GB-da dolu yer qalır. Görək sonra nə deyir. Dep 4096 KB-lıq, yəni sözümcə 36 KB boşalıb da elə. Bu boş deyilib bir dəqiqəcə. 4096 KB bu 4 MB-dır. Deməli bizə içim e, informasiya xidməti nədir? 2 GB-dan 4 MB-ı çıxacağıq, düzdürmü? ə yerdənə qalırsa yox 4 mübayt yox 12 dənə 4 mübayt bu da deyək 48 mübayt çıxacaq daha sonra isə nələrsə əlavə eləyək baxaq demək ki 2096 mübaytlıq 2096 mübaytı mən 2048 + 48 kimi düşünsəm yəni bunun yerinə mən burada yazsam ki 2048 biraz qarışıq izah eləyək + 48 mübayt Yəni bunu bucür görə bilsək ki, işimiz onu sürətli eləməyə dönürük. Buna 2 GB, yəni qısası bunun əvəzinə mən ə, bu əlavə olan da fəal yazılarsa deyir. 2 GB + 48 MB yazaram. Başı sürətli elə bilməyə dönürük. 48-ə rəftar gedər, yerdə qalar 4 GB. Və nədir? Bitlə ayğalar. Qaytdı xara, o biyx 2 GB idi, hardaydı? Deməli, gigabaytdan bayta çevirəndə 230 bitə çevirəndə, dano, bitə çevirəndə e, 4 dırub yerində gigabaytdan keçəcək M-ya, K-ya, bayta 230 bu pat eləyir. Burasının 23 o da eləyir bit. Deməli, bu da nə eləyir? 4 vursan 230 3 KB elə bir cavab. Yox, içimə görsənir, baxaq da. 4 vurulsun 230. Bu da nə eləyir? 230 5 bit. Çubait, 235 bit. Baxıraq, bizə də bitlə deyirdi. Bitsən qoyun qorağa 235. Elə bu deyir. 32 vurulsun 230. ilə 30. Nəticə eləyir? 235 eləyir. Ça va variant seçə bilərik. 512 bayt, kibaytla deyilir ifadələ. Onda baytları həmən çevirməliyəm. Yani, bu 2 kibaytdır. Bu 0.5 kibaytdır. Oda durub yerində 1.5 kibayt. Bunları cəmləyəndə nə eləyir? 4 kibayt. Aydındır, ümidvaram. Ümidvaram ki, yəni başa düşə bilərik. Davam edək daha sonra. 4 kibayt. Ə, yəni 28-ci sualda cavab 4 etmiş oldur o zaman. Daha sonra tamamlayı 29 üç tamam informasiya həcmi 32 baytdır. 256 simvollu əlifba ilə kodlaşdırılıbsa, B simvol 8 bit, yəni 1 bayta çevrildə sıram tamamlıq. 8 bit o da elib 1 baytdır. C hər bir səhifəsində 32 sətir, neçə səhifədən ibarət? X sənə səhifə var, qardaş. Hər birində 25 dənə sətir var, dediyi budur. Hər sətirdə də yəni bu suallardan o qədər də gölmüşük ki, yoruluruq. 2^8 dənə simvol var. Hər bir simvol 1 baytdır. Bu yekunla 32 bayt, yəni 2^5 vursun 2^10 bayt. İndi isə tərəfə aparaq, nə məqaraq. Baytlar getdi işinə. E, 213, 215 x qaldı 2^2. O da deyilir 4. Onun da cavabı 4. 30 İfadəsin neçə baytdır? Bayta keçməliyik, keçək. 800 biti 8-ə bölərək 100 bayt olduğunu bildim. Bu zətn baytdır, bunu da çevirək. 22 bayt, 2048 baytdır. Üstünə də gələnsə 28 bayt. Burada da var 134 bayt. Cəm nə idi? 2056, üstünə 134. Bu edəcək 2190, 2000 Deməli, yox heç 2056 eləmir bu. 2096334 2100 mm, 2130 2130 bayt plusuna bir dənə 100 baytımız var. Bu da nə eşəfli vic. A, bunun nə yüsü var axı? Məsəl, edir, gəm, deyil, gəm. Nəsə səf gedir də elə belə. Həm də görə. Nəsə alt-alta deyən topla getsinlər. Deməli, qardaş, 2048 plus 28 Çüçubad. Mənim 96 yaş adamçı. 2048 + 20. Bu neçə edir? 2076. Amma beynimi sırazı şey deyim. + 134 + 134. Bu neçə edir? 2000. Əsəfəpulullah. Belədir 2210. Belə də burada 100 var idi. Cəmləyəndə üstünə elə də 2310 midvaram. Saf lambda deyək. 2310 bayt. Yəni cavab bu. Davam eləyidə daha sonra bu 30-cu sual. İnformasiya həcmi 19.5 kilobayt olan ASCII kodlaşdırması necə? Neyse. Etsinə. Simvol sayı ümumi mətnin, yəni 19.5 * 2 üstü 10 bayt askerdə də bir simvol, bir baytdır. İrtisar getdi. 37 vursan, dəcərin o cavabı öyrənmə çatmayacaq. Kalkulyatorda deyəcəm mən. O turbişimiz riyaziyyatdır burada. 19.5 x 1024. Bu da lir 19968. Heç nə. Səbrim ona çatmadı artıq. Mənim əlimdə hə, səvar də da belə. Daha sonra keçən növbəti sual 30. İnformasiya yazımı ASCII-də kodlaşdırılsa mətnə neçə simvol var? Yenə də eyni qaydadır. Pisası ASCII-də bir simvol bir bayt olduğundan, bu 4 də 3 vurulsun 2 üslü 10 dənə eləyəcək. Çünki 0.75 4 də 3-dür. Ki bayt 2 üslü 10 baytdır. ASCII-də bir simvol bir bayt olduğundan baytlar ixtisar gedəcək. Ha hə, bunu bölmək olar. 1024-ü 4-ə böləndə 256, 256-yı da 3-ə vuraanda 768 dənədir. 768 dənə eləyir. E, Bəli, davam edək. Oçusu məktəbdə 1000 şagird var, onlara e, kodun, onların kodu məktəb informasiyasısında minimal bit sayı ilə qeyd olunub. Konfransda iştirak edən 240 şagirdin koduna informasiyası necə var idi? Ha. Məşğərdən hər birinin üçün kod qoyanda onların kodu bir-birindən fərqlənməlidir və 1000 5 sonluq vəziyyətindən çox e, eyni zamanda 1024 vəziyyətindən kiçik və bərabər sayıd olduğundan 100.000 bu şərt ödədiyinə, 1200-dən 10 olduğundan, e, belə deyək də, şagirdin kodunun, şagirdinəm kodunun həcmi bərabər olacaq 10 bitə şagirdsan 10 bit. 240 şagird isə 240 vurulsun 11. Bu da deyilir 2400 bit. 11. Bu da eləyəcək 2400 bit. Bu da edəcək 300 bayt. Çünki hər 8 dənə 1 1 baytdır. Cavab 300. Davam edək. 78 səhifəlik mətn yazılması üçün 64 simvol bayt istifadə edilmişdir. Deməli, simvolun hə bir simvolun həcmi 6 bitdir. Yormuram mən özümü. Okay. Ə, deməli, ortada neçə simvol var? Deyincə hər 78 dənə səhifə var. Okay. 78-i qazın da 78 kimi. 78 dənə səhifənin hər birində 30 dənə sətir var. Bu nə necə oldu ki? Bəzət hesablayıram və hər birində x sənə simvol var. Hər birin simvolda 6 bitdir. 6 bitdir. Bunu edib 8775 vurulsun 8 bit baytdan da bitə çevirsin. Bitləri atdıq, getdi qardaş. Sonra indi gəl bu böl də. Dişimizə, gözümüzə bax. Deməli harda böləy bu onu? Onda x bərabərdir Ayə. 8775 vurulsun 8 bölünmüş 78 vurulsun 30 vurulsun 6. Yəni üçün köçdüm kalkulyatora mən ona xatımırdım. Nəbisi 8775 şey? x 8 7, 7, bölünmüş 78 bölünmüş 30 bölünmüş 6 cavab 5 çıxır. Yəni orta əsər hər səhifədə orta səhifədə 5 dənə simvol varmış. Bu da elə imiş 5. Nə bu vədə salmaçı. 12 səhifəli sənədin son 2 səhifəsinin hər birində bir ədəd şəkər, qalan səhifələrinisində mətn var. Deməli buna bir yerdə yazaq. Gəlim bunu a burada yerdə burda da yazaq və bu sualı yerləşdirə biləydik. Deməli V ümumi 2 hissədən ibarətdir. V qrafik, fəaliyyət qrafik informasiyası issəcə bir dədəki mətn hissəsi. Okay. Gəl diyarə, V qrafik. Nə deyir? 12-ci son 2 səhifəsində 2 dənədir. Ə V mətnindən bilmirəm nə qədərdir. Qrafikə baxaq. 32 rəngli paletrası olan bu şəkillər. 32 rəngli isə V b x ə yani 2 dənə belə deyək də 2 vuruşun m p x bir şəklə. Vərsən Vpx. Deməli bu da bərabərdir nəyə? 2 dənəsi 2 vursan Vpx 32 rəngli paletr olduğundan 5 bit və 256 vursun 512 piksel olduğundan, yəni 200 nəçədir bu? 17. 217, 218, 1. Bu da edir bizdənə 5 vursun 2^18 bit bu dəyərinə 5 vırsan 200 15 bayt bu dəyərinə 5 vırsan 305 2 bayt bu dəyərinə 205 32 deyil 106 tibayt cavda tibaytlardan deyil bunu tapdı indi mətnin digər hissəsi var daha doğrusu sənədin digər hissəsi var bu hissə davam deyək bunun üstünə gələcək də hə, biz nə isə baxaq Mətn olan səhifələrin hər birində 32 sətir və ə, neçə səhifə var? 12 səhifəlikdən 2-si oyduysa qaldı 10 dənə səhifə. Və mətnin informasiyasında n simvol sayı vurulsun bir simvolun həcmi. Baxaq, onunla hesablanır. Deməli simvol sayı s -s -s 10 dənə səhifəmiz var. 10 dənə səhifənin hər birində ə, 32 dənə sətir var. 2^5. Hər sətirdə də 2^6 dənə 64 tər simbol var. Sənədin həcmi kilobaytdır. Mətnin hə 256 simvolla UTF-8 kodlaşdırılıbsa, burdan çıxdı ki, bir simvol burdan çıxdı ki, 8 bitdir. Bayta çevirsək 8 bit, o da deyir bir bayt. Ə, vurulsun bir bayt. O da bərabərdir 10 vurulsun 2^11 bayt. O da sürətlə gedir. 20 2 kibayt. 160 kibayt biri ilədir, 22 kibayt biri. 160 kibayt + 22 kibayt o da bizə verəcək 182 kibayt. Cavab budur. 180-nə qotlaşdırılır. Yəqin ki, cavab kartında 2 kibayt qotlaşdırma yolu var. Cavab 180. Qovluqda üç tip müxtəlif fayl var. Qovluğun ümumi həcmi 59 MB-dır. Bu faylların ikisi birlikdə bu kibaytı ver, üçü birlikdə açatsınlar. 4-ü isə birlikdə, əhə, fərən. Qolqda olan qrafik faylların hər birinin həcmi neçə MB-dır? Deməli, əhə, əhə, əhə. Deməli, doz ümumi həcmi bunun 59 MB-dır. Qrafik olmayanları 59 MB-dan çıxacam, görə yerdən nə qalır? 2020480 bayt videodur. Bunda belədir. 10 dənə 2048, 20 dənə 1024. 20 dənə 1024 ki bayt 20 MB edir. B. Bu. Bunu sürətli çevirdik. Sonra 4-ü isə birlikdə 12288 ki bayt. Ay. 12288 yəqin ki 2048-i 6-ya vuranı olur. 2048-i əgər səfərləmirmsə 6-ya vuranda 12288 elir. Deməli, bu da 2024 vərsə 12 bizə 12280. Deməli, bu da nədir? Bir dənə də çıxıram bunu 12 baytı. Geridə qaldı 22 çıxanda nə ça deyir ki? 32 çıxanda 27 bayt. Mübait. 27 baytlıq bizdə nə var? 27 MB-lıq qrafik fayl var və 3 dənədir. Deməli, bir dənə qrafik faylın həcmi 9 MB-dır. Mü Çünki 3ü 27 idi. 3ü birlikdə, yəni biz də indi bəraqəbərlər 3ü hamısı eyni həcmdədir də, onu vurğulasaydı daha yaxşı olardı. Qrafik faylların hər birinin həcmi neçə MB-dır? 9 MB çıxır cavab olaraq, yəni belə. Ə, amma izə vurğulanmalı idi ki, hər biri eyni qədərdir. Ki, bayt 64 mübayt tənliyini həll edim. Neydən 4 üstündə 2 + x 2 bayt bərabər olacaq 64 2 üstə 6-dır. Mübaytdan kibayta çevirəndə 2 üstlü 10. Bu da belə deyilir. Ayıraq. 2 üstü 4-ü qüvvətə üstlü qüvvət 4 + 2 qız = dəyər 2^16-ya. Ədəx hə də burdan 6 çıxır da, hə. 37-nin cavabı 6. Təbii safında. 8 burda vursam da yəqin ki 8 ya plus kimi gedər. Çubay, hənəli baxana da görək hansı alınır. İndi məndə burda pozluğ. Əslində kitab var yanımda bir çünki rəqə. Baxsa kitabın açım. Deməli, ehtiyacım sualdır. 38-ci sual. Grafik qeyd 38-ci sual. 38-də məndə de görüntü də itdi. 3 plusu plus imiş, düzdür? Kibayt. Bunu da kibayta çev bitdən bayta çevirmək üçün gəlin bunu ə, deməli 2^10-sa böləcək. Bu da deyəcək 32 2^5-dir. Bu da 2^7-dir. Okay. Ə, Deməli belə. 2 üstü 7 13-ə böləndə bu nə də de çıxıb idi. Bu da edir nə? Deməli bunu fırlasaq 2 üstü 9 + 3x = 2 üstü 12-yə 9 + 3x bərabər olur 12-yə. X də 1 çıxır. Cavab 1 demirlədir. 39-cu sual ardadakı ASCII kodlaşdırmış sözər onların informasiyasının arasında uyğunluğun məyənin. Son pyterdə 8 dənə simvol var, 8 simvol. Son pyter printerdə 7 dənə simvol var. Birinci simvola baxıraq. Information. Information. Information 11 simvol var. Deməli 8 simvol 8 baytdır və yaxud 64 bitdir çünki ASCII-də bir simvol bir baytdır. 64 bit 7 bayt. O da 56 bit. After protocol. 11 simvol, 11 bayt, 88 bit. Nə oxuram? 8 bayt və ya 64 bit varmı? 8 bayt var bu düşdü birə. Sonra 7 bayt və ya 56 bit varmı? 7 bayt yoxdur, 56 bit var bu düşdü B-yə. Bu da sildi. 11 bayt və yaxud 88 bit varmı? 88 bit var. Bu da düzdür deyə. Yəni 39 var. Yəni bu 11 bitin heç birin yoxdur, 7 bit. 1C 2B 3D olur. 40-cı sual. Information sözünə Unicode sözünə, elə qədər sözün informasiyası başda hələpdə informasiya səcimi nə məyən? Hansı hələpdə vurğulamayıbsa ASCII qəbul edirik. Məcbur Unicode 7 simvol İstəyənsə ASCII-də bir simvol 7, 7 bayt və yaxud 56 bit edir. 64 İnform... Yo, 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 sualı səhv səhv oxudum. Hey. Sualı səhv oxudum. Düz tələsskən yəni, edən axırıncı sualdır. Deməli, söz informationdur. Information-da 11 dənə simvol var. Unicode'da koştulaştırılsa her biri 22 byte. E, 2 1 lira, 22 byte. Okey. 22 byte 160, 100 76 lir daha 176 bitti. Yani Unicode'da bu 176 bitli. 64 simbollu da 11 dene 6 bit. Çünkü 64 simbollu da V simbol 6 bitti. Burada 6 bitten. Burada 26 32-yə yaxın, yəni 16-dan artıq, 32-dən kiçik bərabər olduğuna görə 5 bitdən. Burada da 2 baytdan da 2 bit yox, 2 bayt. Bu da verir 66 bit. Ə 11 dənə simvol 5 bitdən 11 vursun 5 bit. Bu da edir 55 bit. Okay. Baxaram. Rəngi dəyişək. Deməli 1 2 3 1 2 3 176 bit və yaxud 22 bayt olan var. 22 bayt bilən B A, 176 bit yoxdur. 66 bit bəli 2E 55 bit bayt yox. 3sə 2E-dir. E qarışdırmayın. 3 sədə -sə nə oldu? A. Yəni 1B 2E 3A. Ümidvaram bunların izahların sizə xeyri olacaq. Əgər bəyənirsinizsə, yəni bu gün çalışdıq, sürətli həll etmək ə, bacarıqlarını, incəliyi inkişaf etdirmək üçün çalışdıq. Əgər bəyənirsinizsə, səhifəni izləmədə qalın, paylaşın, ə, abunə deyil hesabına olun. Layıq like atıb fikirlərinizi də bildirsəzsiz bizə də xoş olar. Hətta bəyənmədiyiniz halları belə bildirməyiniz bizə xoşdur. Sağ olun, salamat qalın. Növbəti videoda tezliklə görüşənədək.